Son bir həftə ərzində Azərbaycanın bir sıra ölkələrdəki diplomatik nümayəndəliklərinə və aksiya keçirən dinc azərbaycanlılara qarşı radikal ermənilər tərəfindən təxribatlar törədilir. Bu təxribatlar özündə vandalizm və terror elementlərinə ehtiva edir. Ən əsası bu əməllərdə cinayət tərkibi var. Ermənilər Azərbaycanın Belçikadakı səfirliyi qarşısında törətdikləri təxribat zamanı soydaşlarımızı daşa tutublar. Polis belə vandalizm aktları həyata keçirən erməniləri sakitləşdirməkdə çətinlik çəkib. Hadisə zamanı ciddi xəsarət alanlar var. Biz nümayişin qurtardığını düşünüb, bəzi insanlar səfirlikdən çıxıb evə getmək üçün səfirlikdən uzaqlaşmağa başlayıblar. Onları tutub, ağacların altında gizlənmiş bəzi erməni nümayişçilər tutub onları döyüblər. Vəziyyətləri çox ağırdır. Hal-hazırda xəstəxanadadırlar. Belçika polisi hal-hazırda 15 dənə ermənini bununla ilgili tutub. Azərbaycanın Parisdəki səfirliyi qarşısında toplaşan ermənilər səfirlik əməkdaşlarını binanı yandırmaqla hədələyiblər. Erməni olması ehtimal olunan bir qrup vətəndaş tərəfindən Azərbaycan Respublikasının səfirliyi qarşısında və mədəniyyət mərkəzi qarşısında təxribatlar və hücumlar törədilmiş. Bu hücumlar nəticəsində səfirliyimizə qarşı vandalizm aktları törədilmişdir və səfirliyin binasına ziyan dəymişdir. Eyni zamanda diplomatlardan birinin avtomobili də zərər görmüşdür. Eyni təxribat xarakterli hərəkətlər Niderlandda da baş verib. Ermənilər səfirliyimizin binası qarşısında soydaşlarımızı təxribata çəkmək istəyiblər. Baş tutmayan bu niyyətin ardınca erməni təxribatçıları soydaşlarımıza qarşı güc tətbiqinə keçiblər. Səfirliyimizin qarşısında güclü səsləndiricilərlə müzik qoyub, sanki toy bayram etdiklər kimi çalıb oynamağa başladılar və bunu gördükdə ki, yəni, bu da bizi təxribata yəni, cəlb edə bilmirlər. O anda başladılar səfirliyimizin həyətinə, insanların başına daş və şüşə atmağa, polislər itlərlə, atlarla onları qovaraq, yəni bizim səfirliyin qarşısından qovdular. Azərbaycanın diplomatik nümayəndəliklərinə və dinc aksiya iştirakçılarına qarşı törədilən bu təxribatlar vandalizm aktları ilə ermənilər əslində özlərini ifşa etmiş olurlar. Ekspertlər deyir ki, səfirliklərimizin qarşısında etiraz aksiyası keçirərək güya dünya ictimaiyyəti qarşısında Azərbaycanı hədəf göstərməyə çalışan ermənilər əslində öz xislətlərini nümayiş etdirmiş olurlar. Güya ki, onlar özlərini yazıq və mağdur xalq kimi nümayiş etdirməyə çalışırlar və güya ki, bunlar təcavüzə uğrayıblar. Xaricdə yaşayan soydaşlarımızı daşqalaq eləməklə təcavüzə uğratmaları onların vandalizm siyasətinin, faşizm siyasətinin məhz tərkib hissəsidir. Bəs biz zaman-zaman eyni zamanda görürük ki, bu təxribatları törədənlərin içində üzərində ASALA terrorist qruplaşmasının, Ermənistana məxsus olan terrorist qruplaşmasının yazısı ilə də çıxış edənlər var. Rusiya Siyasi Araşdırmalar İnstitutunun rəhbəri Sergey Markov bu təxribatlar zamanı baş verən hərəkətlərdə cinayət tərkibi olduğunu deyir. Bu cür toqquşmalarda cinayət elementləri var. Ermənilərin bəzi kriminal sahələrdə hətta biznesləri var. Buna görə də kriminallığa meyillidirlər. Bu səbəbdən ermənilərin aksiyalarında silaha da cinayətə meyilliyə də rast gəlinir. Bu hətta insan ölümünə də gətirib çıxara bilər. İş burasındadır ki, Paşinyanın çıxışlarında zorakılığa mətnaltı çağırışlar var ki, bu da yol verilməzdir və erməniləri bir növ daha aqresiv olmağa çağırır. Həmsədrlər bu məsələdə çox aktiv olmalı. Məhz bu həssas dövrdə liderləri bir araya gətirməyə çalışmaqla vəziyyətin stabilləşməsinə nail olmalıdırlar. Yeri gəlmişkən ermənilərin bu tipli təxribatları, eləcə də terrorçu fəaliyyəti yeni deyil. 1970-80-ci illərdə ASALA və digər erməni terror təşkilatları ümumilikdə 22 ölkədə 235-dən çox terror aktı törədib, 24 türk diplomatını qətlə yetiriblər. Ülviyə Zülfüqar, ATV Xəbər.